Bir hökmdarın dünyada çox sevdiyi, güvəndiyi 4 dostu olur. Günlərin birində bərk xəstələnib ölüm yatağına düşür. Məzarda tək qalmaqdan qorxan hökmdar fikirləşir ki, bu 4 dostun birini özü ilə aparsın. Odur ki, ən çox sevdiyi, ən bahalı geyimlərlə qayğısına qalıb həmişə dəyər verdiyi birinci dostunu çağırıb, ondan soruşur ki, mənimlə gedərsənmi? Dostu, incimə, gedə bilmərəm deyib, onu tərk edir. Dostunun bu dönüklüyündən sarsılan hökmdar, daha çox güvəndiyi ikinci dostunu çağırır. O dostunu ki, həmişə onunla qürur duyar, onunla fəxr edərdi. O dostunu ki, ömrünün ən çox hissəsini onunla birgə olmuşdu. Dostundan soruşur, sən necə mənimlə gedə bilərsən? Dostu, yox, mən həyatı sevirəm. Səndən sonra da dost tapa bilərəm deyib, onu tək buraxır. Yalqız qalan hökmdar güvəndiyi üçüncü dostunu çağırır. O dostunu ki, ən çətin anda, ən çətin ayaqda, ən dar gündə belə bir an dostunu, hökmdarı tək buraxmamışdı. Həmişə onunla birgə olmuşdu. Hökmdar həmin dostundan soruşur ki, bu yolu mənimlə birgə gedərsənmi? Dostu, yox deyir. Amma yas mərasimin üçün əlimdən gələni əsirgəməyəcəm. Çalışacağam, daha təmtəraqlı keçsin, arxayın ol, deyib dostunu tərk edir. Güvəndiyi dostlarını bir-bir itirən hökmdar tək-tənha qalıb göz yaşları içində boğulur. İxtiyarı əldən getdiyi zaman dostların bu dönüklüyündən bərk sarsılır. Dostların bu dönüklüyü ona bərk təsir edir. Birdən qulağına uzaqdan bir səs gəlir. Mən səninlə gedəcəyəm. Harda olursan ol, bil ki, mən sənin yanındayam. Mən səninlə baş-başıyam. Bu, hökmdarın heç vaxt yada salmadığı, ömründən ən az vaxt ayırdığı, həmişə biganə qaldığı 4-cü dostuydu. Hökmdar deyir ki, mən səni utandığımdan çağırmadım. Ömrümün ən çox hissəsini o biri dostlara sərf etdim. Onların qayğısına qaldım. Onlar da bu yolda məni tək buraxıb getdilər. İndi çox peşmanam. Bu yolda mənə ən sadiq dost sən qaldın. Qarşında xəcalətliyəm. Üzünə baxa bilmirəm, məni bağışla. Çünki ömrümdən ən az vaxtı sənə sərf etmişəm. Bu bir həyat dərsidir. Bu bir hikmətdir. Məntiq ondan ibarətdir ki, dünyada hər insan 4 güvənli dostu olan bir hökmdardır. Birinci o dost ki, sevə-sevə qayğısına qalıb bahalı geyimlər alırsan, o sənin vücudun, bədənin, o sənin sağlamlığındır. Səni elə ilk tərk edəndə o olacaq. O dost ki, çox güvənib fəxr edirdin, onunla qürur duyurdun, ömrünün daha çox hissəsini ona həsr etmişdin. O sənin topladığın sərvət, o sənin yığdığın mal mülkdür. Onun da dostluğu son nəfəsə qədərdir. Çünki can gedər, mal qalar. Əldən ələ keçib başqası ilə dost olar. Yunis Əmrə nə gözəl demiş, mal sahibi, mülk sahibi, hanı onun
ilk sahibi. Mal da yalan, mülk de yalan. Gel biraz da sen oyala. Üçüncü o dost ki, səni çətində də, darda da tək tənha buraxmadı. Həmişə sənin yanında oldu. O sənin əyalın, o sənin doğmaların, o sənin qazandığın dostlar. Onların da yolu son mənzilə qədərdi. Oradan o yana yolları yoxdur. Səni orada tək buraxıb geri dönəcəklər. Dördüncü, o dost ki, harda olursan ol, sənə sadiqdir. Səninlə həmişə baş-başadır. Əgər ömür sərmayəndən vaxt ayıra bilmirsənsə, o sənin xeyir əməllərin, o sənin gözəl ibadətlərindir. Deyirəm ki, kaş bu dünya bazarı bizə Allahı unutdurmasın. Deyirəm, görəsən, axı niyə belədir? Allah bizə ömür verir, vaxt ayırır. Bu ayırdığı vaxtın içindən biz ona vaxt ayırmırıq. Sanki ata övladına barlı, meyvəli bir bağ bağışlayır. Övlad o bağdan qıyıb atıya bir meyvə vermir. Axı dünyada salih əməl işləməsən qarşılığı ola bilməz. Axı hər şeyin fövqündə duran insanın xeyir əməlləri onun gözəl ibadətləridir. Yerdə qalan nə varsa onun kölgəsindədir. Getdiyin son mənzilin yol yoldaşı da elə kölgədə olanlar yox, könlündə olanlardır. Əməllərin gözəl ibadətlərindir. Axı dünya bir bazardır. Yunus Əmrə demiş, biz ana bətnindən gəldik bazara, biraz kəfən alıb döndük məzara. Yəni hər şeyin əvvəli axırı var. Bütün yaranmışların dönəcəyi yerə gedəcəyik. O yerə ki, oradan gəlmişik. O yerə ki, ondan gəlmişik, ona da dönəcəyik. O isə əhdində sadiqdir. O isə əhdindən dönməzdir. O isə sadiqlərin ən sadiqidir. Ey insan, sadiq dost axtarsan, bir Allah kafi, arxadaş diləsən, tək Qur'an yetər. Heç kəsdən imdad yox, etmə bu lafı, bu iki qüdrətə arxalan yetər. Dağlar özü boyda xəzinə qalsın, ləl cəvahir çıxsın dizinə qalsın, dünyanın nəyi var özünə qalsın, sənə təmiz ürək, təmiz qan yetər. Uca dağ görmədim ürəkdən uca, insan yaradılmış ürəklə uca. Nəyi itirsən də ömrün boyunca, salamat saxlasan saf vicdan yetər.